Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ötən gün təqdim edilən Evdə Qalmış filmində hazırda həbsdə olan meyxanacı Rəşad Dağlıya göndərmə edilib. Olay yazır ki, filmdə aktrisa Nigar Əhmədova meyxanaları fərqli tərzdə oxumağı ilə yadda qalıb. O, həm də sənətçinin sosial mediada trend olan Şir həməşə şirdir ifasını səsləndirib. Nigar Titanic filminin məşhur son treki Selin Dion'un My Heart Will Go mahnısının sözü gedən meyxananın sözleriyle oxuyub. Bu anlar zalda gülüş səsləri və alqışlarla qarşılanılıb. Qeyd edək ki, romantik komediya janrında olan Evdə Qalmış filmi Park Sinema Kinoteatrlar şəbəkəsində yayımlanır.